səhər xeyir olsun istifadəçilər diqqət mərkəzinə Nigar Sabirqızının təqdimatında baxırsınız. Gələn ilin dövlət büdcəsi Milli Məclisdə müzakirədədir. Büdcədə nələr nəzərdə tutulur? Mövzunu Millət Fəqiri Vüqar Bayramovla müzakirə edəcəyik. Hoş gəlmisiniz studiyamıza. Vüqar bəy hər vaxtınız xeyir. Vüqar bəy, gələn ilin dövlət büdcəsini əvvəlki illərin büdcəsi ilə müqayisə etsək, burada hansı fərqlər var? Yəni gəlir və xərclərdə hansı dəyişikliklər var? Demə əsas fərq növbəti ilin dövlət büdcəsinin bütövlükdə müstəqillik ilində ən böyük büdcə olmasıdır. Bildiyiniz kimi 2022-ci ildə dövlət büdcəsindən 30 milyard manata yaxın vəsaitin xərclənməsi nəzərdə tutulur. Və əsasən əvvəlki büdcələrlə müqayisədə xüsusi özəlliyi onun ibarətidir ki, biz 2022-ci ildə praktik olaraq demək, olaraq demək olar ki, bütün istiqamətlər üzrə və əksər maddələr üzrə xərcləmələrdə artımları müşahidə edəcəyik. Əlbəttə 2022-ci ilin dövlət büdcəsi hazırlan zaman, proqnozlaşdırılan zaman Əslində 2021-ci iladakı iqtisadi vəziyyətə nəzər alındı. Xatırlayırsam, Maliyyə Nazirliyi tərəfindən 2022-ci ilin dövlət büdcəsi ilə bağlı ilkin parametrlər bu ilin may ayında eyran olunmuşdu. O zaman hə. büdcə nisbətən kiçik, eyni zamanda neftin büdcədəki qiyməti daha aşağı nəzərdə tutulmuşdu, amma sonradan həm iqtisadiyyatda artım tempinin davam etməsi, eyni zamanda 2021-ci il üçün, 2021-ci il üçün proqnozlaşdırılardan daha çox iqtisadi artımın gözlənilməsi həm də 2022-ci ilin dövlət büdcəsinə təsir göstərdi. Və bildiyimiz kimi bu ilin ilk 5 ayında Azərbaycan iqtisadiyatında tənəzzül davam etdi pandemiyə səbəbindən. Daha sonra artıq, artıq iyun ayından etibarən biz ümumi daxili məhsulda və xüsusən də qeyri-ev sektorunda artımları və daha sürətli artımları müşahidə etdik və bu ilin 10 ayının yekunlarına əsasən Azərbaycan iqtisadiyyatı 4.9% böyüyüb və nəzərə alsak ki, ötən il pandemiyə səbəbindən 4.3% azalma qeydə alınmışdı. Ən əsası da eyni zamanda 2021-ci ilin dövlət büdcəsində yığımlara da təsir göstərib və proqnozlaşdırılarlarından həm neft, həm qeyri-neft sektorunda daha çox yığımlar var, daha çox büdcə daxil olmaları var. Əvəzdə təbii ki, 2022-ci ilin dövlət büdcəsinin proqnozlaşdırılmasına təsir göstərdi. Və nəhsədə biz müstəqilliyinin ən böyük büdcəsini indi müzakirə edirik. Vüqarım, təbii ki, büdcə müzakirəsi zamanı insanlar daha çox sosial xərclər maraqlandırır. Sosial xərclərin həcminə qədərdir. Burada artım varmı? Təbii, sosial tamamilə doğru qeyd edirsən, digər xanım. Sosial xərclər bütün ölkələrdə vətəndaşları maraqlandıran məsələlərdir. Əslində ümumiyyətlə büdcə fəlsəfəsi ondan ibarətdir ki, büdcə sosial ödənişlər, daha çox sosial ödənişlərinin yerindən yetirməlidir. Artıq investisiyanın qoyuluşu və digər xərclər həm də daha çox özəl sektordan gəlməlidir. Və biz mütəmadi olaraq öz dövlət büdcəsinin xərcləmələrində sosial xərclərin payının artmasını müşahidə edirik və nəzərə alınsaydı həm də 2022-ci ilin dövlət büdcəsində ona görə fərqlənir ki, 2022-ci ildə ilk dəfə olaraq bu da, təbii ki, müstəqilliyin ilk dəfə olaraq sosial xərclərin bircə xərclərindəki faiz 45%-dən çox olacaq. Bütövlükdə sosial xərclər ümumi xərclərin 46.4%-ni təşkil edəcək. Məsələn, həm 2021-ci, 20 həm də 2020-ci il üçün bu rəqəm 39% idi, amma artıq 40% və 45% lik limitə keçmək mümkün olacaq. Və nəticəsində xərcləmələrin təxminən yarısına qədəri sosial istiqamətə yönəldiləcək xərclər olacaq ə bu 14 milyard manata yaxın vəsait deməkdir. Hı -hı. Və praktiki olaraq biz 2022-ci ildə dövlət büdcəsindən sosial istiqamətə 14 milyard manata yaxın vəsaitin ayrılmasını müşahidə edəcəyik, amma təbii detallar olaraq səsənəzəralsə ki, sosial paketə təqdim olunacaq. Və bu sosial xərclərin ümumi payına birbaşa təsir göstərir. Bildiyiniz kimi, cənab prezidentin təşəbbüsü ilə 2022-ci ildə ə yeni sosial paket Hı -hı. hazırlanıb artıq və növbəti il icra olunacaq. 1.4 milyard manat dəyəri olan və təxminən 2 milyon vətəndaşımızı əhatə edən bir pakettən söhbət gedir. Vüqar müəmm, sosial sahəyə ayrılan xərcliklər artırıldı dediniz. Bunlar əsasən hansı istiqamətləri əhatə edir? Hə, təbii ki, ümumiyyətlə fərqli istiqamətlərdə biz artımları müşahidə edəcəyik. Həm Ə, yardı, həm mənalı sosial yardım, həm məşğulluq proqramı, eyni zamanda bildiyiniz kimi, həm də ə, pensiya və əməyyəklərdir. Təbii ki, ə, vətəndaşlarımız üçün ən vacib məqamlardan biri əməyyəklərin iz artmasıdır. Bildiyiniz kimi, həm orta aylıq əmək haqqı da, həm də minimum əmək haqqı da növbəti il artımlar olacaq. Minimum əmək haqqı 250 manatdan 300 manata çatacaq və bu çox vacibəsinə vacib, vacib minimum əməyin dəyişməsi vacib meyarlardan biridir. Ə, çünki sosialda işçi meşəhə çalışanlar və ya nisbətən az sərmayətə vətəndaşlarımız daha çox minimum əmək haqqı və o səviyyədə əmək haqqları bildiyiniz kimi dövlət büdcəsi hesabına ictimai işlər var və ictimai işlərdə il arzında təxminən 80 və ödənilən pandemiyə dövründə 2020-nin ərzində bu 90 minə çatdırıldı. Vətəndaşımız çalışır və əmək alır və minimum əmək haqqı artıq həm vətəndaşlarımızın əmək haqqına gələnə birbaşa təsir göstərir. Əlbəttə ki, bu mərhələlərlə şəkildə artdıqsan, bu həmin alayların gərillərinə təsir göstərən faktorlara çevirir. Söz-söz 300 manata çatırılması bu son deyil, növbəti illərdə də əminin pensiyaya baxılacaq, bu artımlar davam edəcək və mərhələli şəkildə minimum və orta pensiya məbləğində artımlar olacaq. Eyni zamanda minimum pensiyamda orta aylıq pensiya məbləğini müəyyən edən faktorlardan biridir. Bu qeyd etməyə sərdim ki, yalnız dövlət sektoru ilə deyil, həm də özel sektora aid olan bir məsələ. Çünki özəl sektorda çalışanlar da artıq yeni qaydalardan sonra, gələn tətbiq olunacaq qaydalardan sonra artıq praktik olaraq 300 manatdan aşağı əmək haqqı vermək hüququna malik olmayacaqlar və çalışanlar ondan aşağı əmək haqqı almayacaqlar və iş adamları da 300 manatdan aşağı əmək haqqı verə bilməyəcəklər. Və təbii ki, daha üstəmə orta illığa məktəb bildiyiniz kimi ümumiyyətlə növbəti illərdə əmim manata çatırılması 2022-ci ildə də artımlar olacaq. Və növbəti illərdə əmim manatı təxminən 2025 proqnozlaşdırsa, amma belə son artımlardan sonra gözlənilir ki, bu 2023-cü ildəki əmim manata yaxınlaşacaq. Hə ona görə də bu 23-ün sonunda təbii ki, 24-ün əladək və o baxıran təbii ki, biz ə, bu əslində bu kontekstdən biz orta aylıq əsasda da artım tempi müşahidə edəcəyik. Artıq ə, yanvar ayına etibarən, növbəti ilin, ə, yanvar ayına etibarən bizə vəsaitləri hesabına pensiyaların indeksasiyası olunacaq və bütün növ əmək pensiyaları indeksasiyası olunacaq. Və bildiyiniz kimi əvvəlki illərdə pensiyanın baz hissəsi və sığorti hissəsi vardı, yığım hissəsi var idi. Və pensiyanın baz hissəsi yalnız baz hissəsi təşkil edirdi, yığım hissəsi yoxdu. Yığım var və pensiya sığorta var, yenilənişlər var. Və yığım hissə inflyasiya dərəcəsinə indeksasiya olunur yeni vətəndaş həm də əmək qədər ödənilən şədir və pensiya kapitalı yığır. Amma pensiya yaşı tamam olmur və təbii kapitaldan istifadə etmir. Həm vətəndaşlarımız üçün ə, həmin kapital da hər il yanvar ayında bəlkərin inflyasiya səviyyəsinin indeksasiyası olunur. Mm -hmm. ə, və yəni tə, indi son statistikaya görə ə, təxminən ə, rəsmi inflyasiya səviyyəsi 5.9%dir. Və gözlənir ki, təxminən 6% ətrafında inflyasiya səviyyəsi olacaq rəsmi. Ə, və rəsmi inflyasiya səviyyəsinə ə yığımlar, amma əmək pensiyanı özü, əmək pensiyasının özü və əvvəlki ildə, yəni 2021-ci ildə orta aylıq əmək haqqında müşahidə edilən qeyd olunan artıma indeksasiya olunacaq. Ona görə də artıq ə, yanvar ayında biz ə, pensiyalarda indeksasiyanı və buna uyğun olaraq ə, bütün növ əmək pensiyalarında artımları müşahidə edəcəyik, amma təbii ki, ə, paket tərzifəsini biz mərhələli şəkildə digər əmək haqqı və təqaüdlərdə artımların olacağını İcmir 23-cü ildə müşahidə edə biləcək. Əvqarım haım, sosial paketə qayıdacam, amma istəyirəm konkret olaraq soruşum. Siz qeyd etdiniz ki, maaşlarda və əmək, əmək pensiyalarında artım olacaq. İnsanları maraqlandırır. Konkret olaraq, məsələn, hər hansı bir vətəndaş maaşında mı, pensiyasında mı bunu neçə manat fərqi hiss edəcək, yəni artım hiss edəcək? Yəni indeksasiya nəzərə alsaq ki, əməkyaqlarla bağlı fərqli sektorda çalışanlarımız var və Artıq ə, bəzi sektorlarda çalışanlarımızın əmək haqqı və təqaüdlarının təqaidlərində süsəns artım oldu. Peşə və təsirli təsirə bağlı təqaidlərdə artımlar müşahidə olundu. Ə, və bu proses davam edəcək. Əmək və əhalinin sosial müdafiəsi Nazirliyinin ə, məlumatına görə söhbət 20 və 40 faiz intervalında əmək artımları ilə gedir. Sadəcə bildiyiniz ki, əmək artımlarına bağlı cənab prezidentin sərəncamları olacaq və burada artıq fəxri söhbət büdcədə məhəlləşən vətəndaşlarımızdan Səh. gedir və burada bizdə də məhəlləşə vətəndaşlarımız da fərqli sektorda çalışır. Məsələn, təhsis ösfeyrasında çalışanlar var və ya hərbi sirarlarımız var, səhiyyə işçiləri var və digər hansı ki bizdən bir vaşa dəstək alan əmək qalayan vətəndaşlarımız var. Onların da məyakları və nazirin qeyd etdiyi intervalda dəyişəcək və artacağı gözlənilir. Amma konkret ə, faizlər ə, bu artıq ə, həmin sosial paketin detalları təsdiq olunduqdan sonra bilinəcək. Çünki məbləğ bəllidir, 1.4 milyard manat əlavə olaraq ayrılacaq sosial paketi maliyyələşdirməsi üçün. Amma təbii ki, biz xüsusən də nəzərə alsaq ki, həmin əmək qartımları ilə bağlı ölkə rəhbərinin sərəncamları olur və daha sonra əmək qartımları reallaşır və biz ə, çox yaxın zamanlarda artıq ə, mütəmadi belə bir sərəncamları yenidən görəcəyik və yenidən fərqli sektorlarda artımlar müşahidə olunacaq. E, Əvəzolunmam qeyd etdik ki, dövlət başçısının təbşiqi ilə sosial paket hazırlanıb. Bu paket haqqında istərdiniz məlumat verəsiz. Burda nəләр nəzərdə tutulur? Kimlər üçün nəzərdə tutulur? Əhəmiyyətli sosial paketin əsas məqsədi ə, son dövrlər müşahidə edilən inflyasiyanın təsirlərini minimumlaşdırmaqdan ibarətdir. Yəni bildiyiniz kimi ə, həm rəsmi statistika da, həm də təbii ki, monitor inflyasiyaları göstərir ki, inflyasiya var və yəni yerli bazarda qiymət artımları Bə var. Və çünki biz Dövlət Statistika Komitəsinin rəsmi statistikasına baxsaq, son 10 ayın göstəricisinə diqqət yetirsək, hər ay əvvəlki aya nisbətən qiymətlər artıb. Və rəsmi statistika da 6 faizə yaxın 5.9% qiymət artımları qeyd olunur, ərzaqda bu 7%ə yaxındır. Və burda əslində diqqət çəkən tendensiya ondan ibarətdir ki, Aylıq inflyasiya dərəcələri hər ay əvvəlki aya nisbətən yüksəlir. Bu da ona xəbər verir ki, 2021-ci il ötən aylarında digər ölkələr ardınca olduğu kimi Azərbaycanda da inflyasiya ilə mübarizə və inflyasiyanın artması əsas məsələlərdən və problemlərdən biri olub. Ona görə də təbii ki, sosial paketin həm də məqsədi ondan ibarətdir ki, inflyasiyanın təsirlərini minimumlaşdırmaq mümkün olsun. Bildiyiniz kimi proses davam edir, həm də təbii ki, dünya bazarında da həm qiymət artımları var, həm bəzi məhsulların qıtlığı var. Həsanə bu da çox vacib məqamlardan biridir çünki hüsusən də gözlənir ki, 2025-ci ildən sonra ərzaq məhsullarına olan tələbin ödənilməsində çətinliklər ola bilər dünya bazarında. Ə, çünki tələb artır. Hüsusən də Çin, Hindistan və bu, bu ölkələrdə qida məhsullarının tələbinin artması müşahidə olunur. Əvəzən isə də təklif istehsal artan tələbi qarşılamaqda çətinlik çəkir və eyni zamanda nəzərə alsaq ki, pandemiya var, onun da təsirləri var, bu da dünya bazarında təklifə, yəni dünya bazarına çıxan istehsal və xidmətin qiymətinə təsir göstərir. Ona görə də o baxımdan əslində sosial paket həm bu gün müşahidə edilən, həm də təbii gələcəkdə mümkün ola biləcək bu tip neqativ təsiri minimumlaşdırmaq, kompensasiya etmək məqsədi daşıyır və ə, sosial paketəsinə bütün həm amma meya kompensiyaları, həm də təqaüdlərə aidd idi. Yəni bizcənə bildiyiniz kimi həm də məvəniyyətlərə aidd. Çünki biz ünvanlı sosial yardım vacib məqamlardan biri də ə, düz vaxtımız ə, qısadır. Həm vacib məqamlardan biri də ondan ibarət idi ki, ehtiyac meyarı o 170 manatdan 200 manata çatdırıldı. Ə, və ehtiyac meyarının 200 manata çatdırılması həm də təbii sosial paketin bir ə, elementidir. Çünki ə, və bunun özəlliyi nədir? Bunun özəlliyi ondan ibarət idi ki, ə, ailədə olan ə, ailənin gəriləri ilə ehtiyac meyarı arasında, ailə üzvlərinin düşən ehtiyac meyarı arasındakı fərq nəzərə alınmaqla, İmanın sosial yardım proqramında ödəniş şərtə keçir. Məsələn, ailənin 5 üzvü varsa, ə, ə, əvvəllər ə, bu 170 manat ehtiyac meyarı olanda ə, bu götürürdü həmin ailə üçün ehtiyac meyarı 800 manatı idi. Ə, amma am ailənin gəliri 600 manatısı, həmin ailəyə 200 manat İnsan sosial sər yardım olaraq verilirdi. Amma artıq ehtiyac meyarı 200 manat olduğuna görə, 5 nəfərlik ailədə ə, ailə üzvlərinin ehtiyac meyarı 1000 manatdır Hı -hı. və ailənin gəliri dəyişməyibsə 600 manatdırsa, artıq həmin ailə ailə ola 200 manatdır, 400 manat alacaq. Yəni ehtiyac meyarının 30 manat artması, İnsan sosial sər yardımda ödənişləri birbaşa təsir göstərəcək. O baxımdan təbii ki, fərqli istiqamətlərdə təqviətlərimizi mal qeyd etdiyimiz kimi artım var, artımlar davam edəcək Həl. və eyni zamanda dövlət hesabına maliyyələşdirilən tələbələrin sayında da ə, artımlar müşahidə olunur, proses davam edir və təhsil krediti təqdim olunub növbəti il davam edəcək elə məntəqə və istiqamətlər kifayət qədər Hı. çoxdur. Rüqayb bəyim, siz ə, yaşayış, daha doğrusu ehtiyac meyarını qeyd etdiniz. Fən... Mən bilirəm ki, sizin bununla bağlı bir sıra təklifləriniz var. Ehtiyac meyarının ləğv edilərək yaşayış minimumunun əsas götürülməsini təklif edirsiniz. Bunun ə, mən istərdim açıqlayasız. Bunu hansı hə, əsasda təklif edirsiniz? Ki, ə, digər halda mən bu təklifləri elin zamanında bizim büdcə müzakirələri zamanı çıxış etdim Fən... parlamentdə, komitə iclasında və əslən təklif əmək və sosial müdafiə naziri tərəfindən də ə, müsbət qarşılandı və belə dəyək ki, dəstəkləndi. Əlbəttə ki, də təpki ama qərar nazirlik vermir, qərar təbii ki, nazirə kabineti verir. Yəni. Ə, amma ə, və ə, bu əslində bir yaxşı bir ə, ə, mesajdır. Çamdan nazirlik tərəfindən təşəbbüs irəli sürülsə. Çünki ə, biz ehtiyac meyarı, əgər yaşayış minimumu varsa və yaşayış minimumu ə, və vətəndaşın yaşayışı üçün lazım ə, tələb olunan minimumdur. Təb ki onun hesablanması, onun artması da ə, gələcəkdə baş verəcək, amma ə, vətəndaşın yaşayışı üçün bir minimum məənəşibsə, ayrıca olaraq ehtiyac meyarının məənəşilməsini düşünürəm ki, ehtiyac yoxdur. Nəisə bu təklifi irəli sürürəm, çünki ə, sosial proqramlarda iki fərqli meyardan tətbiq edilməsi praktikası ə, çox azdır. Meyar biri olmalıdır. Yəni ümumi sosial yardımda iştirak edən ailə üzvünün digər proqramda iştirak edən və ya ümumi olaraq iştirak etməyən ailələzimlə xərci, yəni yaşayış xərci fərqli ola bilməsə də ki, yaşayış xərcləri fərqlidir, insanın tələbinə asılı olur, amma söhbət minimumdan gedir. Onu digər tərəfdən əgər ETS meyarları ilə yaşayış minimumundan istifadə olunarsa, bu invanıçılar yardım proqramında vəsait alan vətəndaşlarımızın daha çox vəsait almasına gətirib çıxarır. Yəni məqsəd ondan ibarətdir ki, burada ümumi olaraq daha təbii ki yaxınlaşı var təhsil meyarı yaşayış minimumuna o baxımdan ədalətin ədələ bərpası baxımından və sosial ədalət baxımından çox vacib bir addımdır Amma eyni zamanda yalnız bilməyə yerdən istifadə olmasını təklif edirik və təklif edirik ki, 2023-cü ildə ehtiyac meyarı yaşayış minimumuna eynilərsin və yalnız yaşayış minimumu meyarının istifadə olunsun. Vüqar bəy, gələk bu günün əsas müzakirə mövzularından birinə. Siz Facebook-da pensiya yaşı ilə bağlı təklifinizi irəli sürmüsünüz. Mən də həmin yazı ilə tanış oldum. Necə düşünürsüz vətəndaşın vaxtından əvvəl pensiyaya çıxması mümkündürmü? Yəni bunun qanunvericilikdə bir esası varımı yoxsa qanun vericliyəmi dəyişiklik edilməlidir? Birsiz yəni ümumiyyətlə sosial sistemə bir sıra təkliflər irəli sürdük biz. Onlardan biri təbii ki, pensiya ə, yaşı ilə bağlıdır və pensiya yaşının ə, və vətəndaşa pensiya yaşından əvvəl pensiya çıxmaq hüququnun verilməsi ilə bağlıdır. Bildiyiniz kimi, hazırda kişilər üçün ə, pensiya yaşı 65-dir. Xanımlar üçün qadın arasına 62 il. 62 il 6 aydır Dəli. və növbəti ilin iyul ayında bu 63 yaşı çatdırılacaq. Ona görə də bizim təklif ondan ibarətdir. Gəlsənə mənim təklifim ondan ibarətdir ki, pensiya vətəndaşa bir sıra digər ölkələrdə olduğu kimi vaxtından əvvəl pensiya çıxmaq hüququ verilsin. Hı -hı. Bu nə anlama gəlir? Əslində burda iki istiqamət var. Çox qısa olaraq deyəcəm zaman baxımından. Birincisi, məsələn, Amerika Birləşmiş Ştatları modelidir. Yəni vətəndaşlarımız var ki, onlar ə kifayət qədər gərilə sektorlarda çalışırlar və çox kifayət qədər yüksək ə, yığımları var. Elə və vətəndaş var ki, onun yığımları ə, məsələn bank sektorunda da çalışıb 300 minə yaxın yığımı var və ya neft sektorunda və ya digər sektorlarda. Həmin vətəndaşlarımız da həmin yığımlardan pensiya yığımlarını istifadə etmək üçün 65 yaşı gözləməlidirlər. Ə, və bizim təklif də ondan ibarətdir ki, əgər yığım çoxdursa və minimum yığım 28800 manatdırsa və bunun yığıımı minimum yəni, tələb olunan kapitaldan 10 dəfə çoxdursa, həmin vətəndaşımızın o zaman həmin vətəndaşımıza məni yaşıdan sonra pensiya çıxıb orta məbləğdən üstün olan məbləği daha tez almaq imkanı verilsin. Digər təklif ona ibarətdir ki, bu həm də Nazirliyi tərəfindən müzakirə edilən bir məsələdir. Vətəndaş 65 yaşlı, vətəndaşın yığımları var. Vətəndaş 65 yaşında deyil, 60 yaşında müraciət edir ki, ə pensiyaya çıxsan. Bu zaman bildiniz ki, 65 yaşında pensiyaya çıxdıqdan sonra orta pensiya müddəti 12 ilə götürülür. 12 il 12 aya bərlər 144 ay mənaşir və pensiya kapitalı nə qədərsə, məsələn, əgər 40.000 pensiya kapitalı varsa, o 144-ə bölünür və orta pensiya məbləği mənaşdır. Yəni sadə hesablama aparsa. Və biz də edir, təklif edirəm, məsələn, müzakirə edən və təklif edən məsəl ondan ibarət ki, əgər vətəndaş 60 yaşında pensiyaya çıxmaq istəyir. Və onun 40 min manat yığıma var. Zəki yığımlar da çox deyil. Bu halda artıq 144 ay deyil. Vətəndaşın pensiyolda olma müddəti ort hesablan 12 ildir, 17 il olacaq. Çünki Hı -hı. 5 il əvvəl çıxıb və 144 ay deyil, 204 ay olacaq və onun pensiya kapitalı 204 aya bölməklə onun pensiyası hesablanır. Və ya elə vətəndaşlarımız var ki, onlar işləməkdə davam etmək istəyir. Məsələn mənə də müraciətlər olur təsir sektorunda çalışanlarla bağlı daha bir nəcil və 1 və ya 2 il işləmək istəyirlər. Həmin şəxslər məsələn tez pensiyaya çıxmaq istəmir vəsitələri ki, işlədikləri üçün gec pensiyası. O halda da əgər məsələn vətəndaş 68 yaşına qədər işləmək istəyirsə, özəl və dövlət sektorunda və 70 yaşına məsələn işləmək istəyirsə, o halda onun 12 ilindən 5 il çıxılacaq, 7 il qala qala, qala bilər və həmin 7 ilə bölünür məbləğ və orada artıq pensiya pensiya məbləği daha çoxdur. Təbii ki, bunlar təklifdir, müzakirə olunur, amma ə həmçinin sosial müdafiə nazirliyi də bu istiqamətdə müzakirələr aparıldığını bildirdi və fərqli fərqli ölkələrin praktikasına baxıldığını bildirdi. Yəni bu da bir əsas yaradır ki, demək ki, artıq hökumətdə də bu məsələ müzakirə olunur. Ona görə də əgər yeni məxariz hazırlanarsa, nazirlik tərəfindən təqdim olunarsa və təbii ki, bu pensiya islahatlar paketinə tə, daxil edildikdən sonra ə düşünürəm ki, gələcəkdə və bəlkə də yaxın gələcəkdə bunun reallaşması mümkündür. Vüqar müəmm, dövlət büdcəsinin müzakirəsi zamanı neftin qiyməti də diqqət çəkən məqamlardan olur. Gələn ilin dövlət büdcəsində neftin qiyməsi, qiyməti neçə dollardan götürülüb və siz bu rəqəmi məqbul hesab edirsinizmi? Neftin də riyazər qiyməti, bildiyiniz kimi 50 dollar təklif olunur. Bilirəm siz bilirsiniz, azı tamaşaçı bəzi tamaşaçılarımız üçün sağ ol verdiniz. 50 dollar nəzərdə tutulur və Başlanıb əvvəl ə, bu il üçün 40 dollar idi, daha sonra 45 dollar təklif olundu. Ə, daha sonra neftin dünya bazar, bazar bazarı qiyməti stabil, stabilliyindəsinə neft bazarı eşvan zamanı stabil olmur, amma qiymət baxımından yüksək olduğuna görə ə, 50 dollar üzərində qərarlaşıldı. 50 dollar düşünürəm ki, konservativ yanaşmadır. Yəni bu xüsusən nəzərə alınsə ki, hazırda AzeriLight markalı neftin qiyməti təxminən 84 dollar ətrafında dəyişir ə, və 50 dollar təklif olunması ə, konservativdir. Çünki 50 dollar əslində burada aşağı təklif olunmasında hər hansı bir problem yoxdur. Çünki 50 dollardan çox olacaqsa daha yaxşı və nəsə orta qiymət nəsə də dövlət neft fondlarına gəlirləri artacaq. Dövlət neft fondunda yığımlar artacaq. Bu da təbii ki hər hansı ölkə valutanın daxil olması baxımından pozitiv bir haldır, müsbət bir haldır. Amma digər tərəfdən nəzərə alsaq ki, amma neftin qiyməti təbii ki 22-ci ildə vacib olacaq çünki biz gəlirlərin strukturuna diqqət yetirsək, nefs sektorunun payı 55%-ə yaxın olacaq. Qeyri-nefs sektorunun payı 45%-ə yaxın olacaq. Amma nefs sektorun payının 5% olmaması həm də onunla bağlıdır ki, bu il dövlət neft fondunun transferlərinin bir hissəsi istifadə olunmayacaq. Hı -hı. Və onlar qalıq olaraq 2022-ci ilə keçəcək və 2022-ci ildə dövlət neft fondunun transferləri üzərinə əlavə olunacaq. Əslində əgər 2021-ci ildə Dövlət ney fondlarından bütün transferlər istifadə olunsaydı, o zaman 2022-ci ildə dövlət ney fondundan transferin həcmi 2021-ci ilə müqayisədə daha az olacaqdı. Amma qeyri-nef sektoruna daxil olmalar proqnozlaşdırıldığından daha çox olduğuna görə, dövlət ney fondundan transferlərinin bir hissəsi qənaət olundu və növbəti ilə qənaət olaraq keçir. Və məhsədə biz hətta bax mələkəli 5% ney sektorun payını düşürəm, məlum 5%-in bir hissəsi 2021-ci ildə olan ə qəran neft ə, neft fondlarından transferlərdə qənaət hesabına formalaşır. Ona görə konservativ düşünürəm ki, ki təb ki neft bazarı ə, hər zaman volatil idi, hər zaman ə, burada sıçrajlar mümkündür, hər zaman qiymətlər dəyişə bilər. Amma ə, biz yəni təb ki qısa müddətli proqnozlara diqqət yetirsək, qısa müddətli proqnozlarda 50 dollar ə, məhz konservativ, yəni ehtiyatlı qiymət kimi Ə, xarakterizə olunur çünki növbəti il üçün də təbii ki ciddi lokdaun tədbirləri, yəni sərt karantin tədbirləri baş verməsə, növbəti illər üçün də neftin dünya bazar qiyməti pandemiyanın təsirən aslı olaraq 60-80 dollar intervalında dəyişəcəyi gözlənilir. Əvəz-əsən nəzərə alsaq ki, mavi qazın qiymətində ümumi təra ciddi artımlar var Avropada. Ə, mavi qaz xüsusi bir böhran yaradıb. Bu, bu, amma bu kontekstdə gör pandemiya kəskinləşməsə və yenidən o yol xəmas sayılarında kəskin artım olması o zaman 50 dollarlıq neftin qiyməti ilə bağlı hədəfə ə nə aid olmamaqda səviyyə çətini yox olmayacaq. Təşəkkür edirəm müstəvfi hə, Vüqar mə'əm çox sağ olun. İstədi tamaşaçılar diqqət mərkəzinin qonağı Milət Fəqli Vüqar Bayramov idi. Biz onunla gələn ilin dövlət büdcəsində nəzərdə tutulan rəqəmlər eləcə də səslənən təkliflər ətrafında müzakirə apardıq. Proqramın niygar Sabirqızının təqdimatında baxdıq. Növbəti diqqət mərkəzi saat 21:35-də həmkarım Murad Hüseynovun təqdimatında olacaq. İzləməyi unutmayın. Bizə baxdığınız üçün təşəkkürlər.